biz Baku TV-nin əməkdaşlarıyıq. Bizim əməkdaşımız elan görmüşdü və o elanda xanımın nömrəsi yazılmışdı ki, sosial yardım düzəldirəm və biz danışdıq, xanım 100 manat ödəniş istədi. Bununla bağlı da biz 102-yə də məlumat verdik və indi bax xanım da elə buradadır. Qanunidir sizin gördüyünüz bu iş? Bəli, adam vardı, yəni o şeylərimə yönləndirib. O adam haranın əməkdaşıdır? Düzəldirdi evdə. Haranın əməkdaşıdır ki o? Beləncini düzəldirdi evdə. Siz indi bizdən pul aldınız. Bizdən 100 manat aldı xanım. O 100 manatın şəklini çəkmişəm şirkətdən biz götürüldüyümüzü. Bəli, görüntülər var. Bəli, bəli. Bəli, ümumiyyətlə sosial yardım düzəldirəm demək təbii ki, qanunsuzluqdur və burada dövlətin sənədlərində hər hansı qeyri-qanuni əməllərin həyata keçirilməsi prosesi olur.